Yeni Azərbaycan Partiyası İsmayıllı Rayon Təşkilatı Gənclər Birliyinin 5-ci hesabat seçki konferansı keçirilib. Əvvəlcə rayon administrasiyası, YAP rayon təşkilatı, Qabaqçıl Gənclər, Ümumilli Lider Heydər Əliyevin abidəsinə ehtiramla yad ediblər. Konferansda əsası Ümumilli Lider Heydər Əliyev tərəfindən qoyulmuş, gənclər siyasətinin bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi diqqətə çatdırılıb. Gənc fəallar çıxış edərək hesabat dövründə rayon təşkilatının sosial bazasının daha da genişləndiyini qeyd edib. Çıxışlarda vurğulanıb ki, rayonda böyük işlər görülüb, sosial problemlərin həlli istiqamətində ciddi dönüş yaranıb. Konfransda Milli Məclisin deputatları, Azərbaycan Dillər Universitetinin rektoru, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri və İsmayıllı rayon icra hakimiyyətinin başçısı çıxış edib. Konfransda YAP İsmayıllı rayon təşkilatı Gənclər Birliyinin hesabat dövründəki fəaliyyəti qənaətbəxş hesab olunub. Konfransda YAP İsmayıllı rayon təşkilatı Gənclər Birliyinin 17 nəfərdən ibarət şurası və 9 nəfərdən ibarət İdarə heyəti üzvlərinin tərkibi müəyyənləşdirilib. Aris Həsənov səsvermə yolu ilə YAP İsmayıllı rayon təşkilatı Gənclər Birliyinin sədri vəzifəsinə seçilib. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin konfransına 2 nəfər nümayəndə seçilib. Prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyevə konfrans iştirakçıları adından müraciət qəbul olunub. Tədbirin sonunda partiya sıralarına daxil olmuş bir qrup gəncə üzvlük vərəqələri təqdim edilib.